Narkotik atıllığın elmi anlayışı ilk dəfə 18-ci əsrin əvvəllərində verilir. 20-ci yüzyılın sonunda isə narkomaniya müxtəlif xalqların genofonduna sarsıdıcı zərbə vuran, qarşı alınmaz bir təhlükəyə, ümumbəşəri bəlaya çevrilir. Digər tərəfdən narkotik maddələrin qanunsuz dövriyyəsi gəlir əldə etmək üçün başlıca vasitə olur. Narkotik maddə tələdir. Bu tələyə bir dəfə düşən insanın oradan çıxması çətin olur. Buna görə də narkotiklərdən qorunmağın ən yaxşı yolu ondan heç vaxt istifadə etməməkdir. Mərkəzi sinir sisteminə spesifik təsir göstərən və tez bir zamanda asılılığı yaradan maddələri narkotik maddələr deyilir. Narkotik narki sözündən götürülüb, Yunan dilində tərcümədə mənası yuxu, bihuşluq, maniya, cəzb etmə, ağılsızlıq deməkdir. Narkomanlar içərisində ən geniş yayılmış xəstəlik hepatitdir. Cəmiyyətdə ağ ölüm kimi tanınan narkomaniya bəlası insan həyatında sağalmaz fəsadlar yaradır desək yanılmarıq. Silah, insan alveri, orqanların transferi kimi təhlükəli bəlalarla eyni səviyyədə qorxulu olan cəmiyyətin ciddi bəlasına xalqın, millətin təhlükə mənbəyinə çevrilən narkomaniya, geniş mənada narkotizm vurgulandığı kimi sərhəd tanımayan, qlobal xarakter daşıyan beynəlxalq problemə çevrilir. Bu problemin həllinə xidmət edən mühüm addımlardan biri kimi xüsusi ilə yeniyetmə və gənclər arasında maarifləndirmə işlərinin genişləndirilməsi prioritet məsələdir. Narkotik maddələrin gənclər və yeniyetmələr arasında daha çox yayılma təhlükəsini nəzərə alaraq bir çox ölkələrdə narkotiksiz gələcək naminə milli proqramların qabulu da təbii ki, sağlam gələcəyimiz üçün məsuliyyət hissindən yaranan vətəndaş borcudur. Bəşəriyyət üçün ən təhlükəli bəla olan narkomaniya ilə bağlı problemləri dünya ictimaiyyətinin diqqətində saxlamaq məqsədi ilə BMT iyun ayının 26-sını narkomaniyaya və narkobiznesə qarşı beynəlxalq mübarizə günü elan edib.